Buyur, buyur, buyur. Gəl, gəl qardaş, gəl. Hər vaxtınız xeyirli olsun, əziz dostlar. Kasıbların dostu daha yenə sizə bir dənə möhtəşəm, ucuz qiymətə, üç otaqlı, əşyalı həyət evi çəkib təqdim edir. Dörddaş kürsüdədir, Xırdalan şəhəri, Xırdalan şəhəri. 119 nömrəli marşruta yaxın olan bir yerdə 596 nömrəli marşrutun tam yaxınlığındadır. 20 metr yaxınlığındadır. Evimiz 3 otaqlıdır. Qiymətə bax, qiyməti açıqlayacağam. Bu giriş hissədə mətbəxdir. Gələcəkdə buranı da bölə bilərsiniz. Mətbəxi atdenini saxlaya bilərsiniz. Keç bu qonaq, gəl bura qardaş. Bax bura qonaq otağımızdır. Bax belə bir qonaq otağımızdır. Xudmani, qəşəng qonaq otağımızdır. Az təminatlı ailələr üçün, büdcəsi az olan ailələr üçün çox münasibdir. 3 otaqlıdır. Qiymət. Qiymət 45 min manata. Bu qiymətə Xırdalanda 3 otaqlı ev nadir hallarda ola bilər. Ancaq kasıbların dostu dayıdadır. Keç buranı da çək. Bax burada kravatlar, zatlar, əşyalı, tam əşyalı. Bura bir yataq otağıdır. Burada ikinci yataq otağıdır. Bütün pəncərələrin qarşısı açıqdır. Bax görürsüz gün işığı da düşür rahatlıqla. Qiyməti yenə izah elədim. 45 min manatda Xırdalan şəhəri 119 nömrəli marşrutun tam yaxınlığı, 596 nömrəli marşrutun düz 20 metrliyində. Burada sanitar qovşağıdır. Evimiz yaşayışlı evdir. Qiymət 45 min manata. 45 min manata. Bu evə kim sahib olmaq istəyirsə, bizlə əlaqə saxlasın, bizə müraciət eləsin. Zəng eləyin, bizim nömrəmiz, əlaqə nömrəmiz səhifədə olacaq. Bizlə əlaqə saxlayın. İnşallah kim alarsa Allah xeyrin versin, satana da Allah xeyri versin. Amin. İnşallah, inşallah. Hə, məndən bu qədər. Kimin nə sualı varsa bizlə əlaqə saxlasın. 45 min manata əşyalarını bir yerdə verəcəm. Cüzi endirim olacaq. Oldu, sağ ol qardaş.